Rusiya hərbiçilərinin Odessa'ya endirdiyi hava zərbəsi nəticəsində azı 5 nəfər ölüb, 18 nəfər yaralanıb. Prezident ofisinin rəhbəri Andrey Yermak bildirib ki, yaralıların və ölənlərin sayının artacağı istisna edilmir. Bildirilir ki, raketlər Rusiyanın Tu-95 strateji aviasiya təyyarəsi tərəfindən Xəzər dənizindən buraxılıb. Daha 2 raket hərbi obyektə və 2 yaşayış binasına düşüb. Odessa vilayət hərbi idarəsinin operativ qərargahının məlumatına görə Rusiya ordusu Ukraynaya raket zərbələri endirmək üçün sualtı qayıqlardan istifadə edir. Raketlər 50 metrədək dərinlikdən buraxılır ki, bu da radarların və peyklərin onları aşkar etməsinə mani olur. Mariupol şəhər şurasının məlumatına görə isə Vinogradnaya kəndində daha bir kütləvi məzarlıq aşkar edilib, məzarlıqda mindən çox sakin basdırılıb.